Dostlar, xoş gördük sizləri. Bax, mənə zəng edirlər, bax, belə bir kupçalı ev üçün. Bax, iki otaqlı kupçalı ev çıxıb bizdə satışa. Xırdalanın tam mərkəzindədir. 2 saylı, 9 saylı, 3 saylı məktəbə də yaxındır. Yeri də əla yerdir, kürsülü evdir. Hardasa 5 daş kürsüdədir. Ev əşyalı satılır, kupçalıdır. Burada nə görürsə əşya qalacaq. Yalnız bir dənə jurnal stol, bax bu stol çıxacaq. Ev yaşayışlı evdir, sənəd də kupçadır. Bax, kondisioner, televizor, hər bir əşyaları burada qalacaq. Evin bu yataq otağında olan bütün nə əşyalar varsa onlar da qalacaq. Yalnız burada iki mərtəbəli uşaq yatacağı var onlardan başqa. Evimiz Xırdalanda mərkəzə yaxın, marşrut dayanacağına yaxın bir yerdə yerləşir. Əla bir yerdədir, nəmişlik olmayan bir ərazidədir. Mətbəx mebelində, burada mətbəxdə nə görürsə əşyalar da qalacaq. Qiymət 58 min manata. İki otaqlı, kupçalı, kürsülü, şəxsi özü üçün tikilmiş, qoşa daşla inşa olunmuş həyət evi. Xırdalanda mərkəzə yaxın bir ərazidə. Burada da həyətidir, bu geniş bir həyəti də var. Bax belə bir həyəti də var. Baxın, videoyu diqqətlə izləyin, bizlə əlaqə saxlayın. Əlimizdə başqa evlərimiz də var. Bizlə mütləq əlaqə saxlayın. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun.